İran'ın devlet televizyası her bir İranlını mükafat fonduna 1 dolar keçirmeye çağırıp. Britanya'nın The Daily Mirror saytı haber verir ki, İran'ın devlet televizyası Qasım Süleymani'nin matem tedbiri ile bağlı canlı yayın verip. İran'ın Molla rejimi bu hadiseden təbliğat vasitası kimi yararlanmağa çalışır. Ölkədə Amerika'ya karşı ciddi təbliğat kampaniyası aparılır. İranın dövlət televiziyası bəyan edib ki, Amerika Prezidenti Donald Trump'ı öldürənə 80 milyon dollar mükafat veriləcək. Sui-qəsdi törədən şəxs bu mükafatı qəbul etməlidir. Mükafatın 80 milyon dollar olması da təsadüfi deyil. Çünki İranda 80 milyon insan yaşayır. Ona görə də bu mükafatı yığmaq üçün xüsusi fond yaradılmalıdır və hər bir İranlı o fonda 1 dollar ödəməlidir. Dövlət televiziyasında belə çağırışların səslənməsi qərbdə ağla sığmaz hadisə kimi qarşılanıb. Adı çəkilən media orqanları sözü gedən elanın mətnini də yayıblar. İran Amerika ilə müharibə vəziyyətində olsa da, CNN telekanalı Tehranda İranın dini rəhbəri Ayatollah Seyid Əli Xameyneynin hərbi məsələlər üzrə məsləhətçisi Hüseyn Dehqanla eksklüziv müsahibə alıb. General bildirib ki, İran intiqam məqsədi ilə birbaşa Amerikanın hərbi obyektlərinə zərbələr endirəcək. Bir vaxt İranın müdafiə naziri olmuş Dehqan deyib ki, İran Amerikaya qarşı müxtəlif ölkələrdə olan və İrana bağlı şiə hərbi qruplarından istifadə etmək fikrində deyil. Biz deyə bilərik ki, Amerika cənab Trump bizə birbaşa zərbə endirib. Biz də birbaşa Amerikaya qarşı zərbə endirəcəyik. Digər İran rəsmiləri kimi general da o fikirdədir ki, İran intiqam almaq üçün tələsməli deyil və öz hədəfini diqqətlə seçməlidir. Bizim cavab reaksiyamız müdrik və yaxşı düşünülmüş olmalıdır. Vaxtında və həll edici zərbə endirilməlidir ki, təsir çəkindirici olsun. CNN xatırladır ki, İran prezidenti Həsən Ruhani Qasım Süleymaninin qətli ilə bağlı deyib ki, Amerika bu addımından doğan nəticələrlə təkcə bugün yox, həm də illər sonra da qarşılaşacaq. General aşağıdakı fikrə də diqqət çəkir. Baxın, bir neçə səbəbə görə hazır ki, Amerika Birləşmiş Ştatları administrasiyası ilə danışıq aparmaq istəməzdik. İndi cənab Süleymani ilə bağlı baş verənlərdən sonra danışıqlar aparmaq və ya münasibətlər qurmaq üçün istinad nöqtələri qalmayıb. Bu mümkün deyil. Hüseyn Dehqan Prezident Trumpın İranın 52 şəhərini hədəf almışıq ifadəsini də cavabsız qoymayıb. Əgər o 52 deyirsə, biz 300 deyirik və o hədəflərə bizim əlimiz çatır. Heç bir Amerika hərbi birləşməsi, heç bir Amerika siyasi mərkəzi, heç bir Amerika hərbi bazası, heç bir Amerika gəmisi təhlükədən sığortalanmayıb. Trumpı gangster və qumarbaz adlandıran general deyib ki, bütün İranlılar indi Qasım Süleymanidir. Qasım Süleymani 2003-cü ildən Qüds hərbi birləşməsinə rəhbərlik edib. İndi onu əvəz edən şəxs onunla birlikdə 20 il işləyib. O da eyni metod və idarəçiliyə söykənir. İran min dəfələrlə güclənəcək. Biz elə bir şey hiss etmirik. Biz məntiqə söykənirik. Şəhidlik məntiqi bizim üçün önəmlidir.